Salam, xoş gördük siz, hörmət tamaşaçılar. Liderin efirində mövqe verilişinə baxırsınız və bildiyiniz kimi biz bu verilişimizdə Azərbaycan Prezidenti Cənab İlham Əliyevin bu və ya digər müstəvidə apardığı siyasət, həmin siyasətin nəticələri və eyni zamanda sözü gedən müstəvidə daha hansı zəruri ola biləcək addımların atılması məsələsini müzakirə edirik. Cənab Prezident dəfələrlə vurğulayıb ki, o bütün Azərbaycanlıların prezidentidir. Bu, əsl liderə xas olan keyfiyyətdir və bunu dəfələrlə Prezident İlham Əliyev cəmiyyətimiz qarşısında və özü öz vicdanı qarşısında sübuta yetirib. Bəli, o hər bir vətəndaşın prezidentidir, amma bizim hər birimizin elə soydaşlarımız var ki, elə vətəndaşlarımız var ki, onlara xüsusi diqqət və qayğı göstərilməlidir və ölkə başçısı bunu edir, edib, edir və edəcək də. Bəli, yəqin ki, başa düşdünüz, bu ilk növbədə bizim 1 milyondan artıq qaçqın və məcburi köçkün statusunda yaşayan soydaşlarımızda aiddir. Bax, bu müstəvidə Azərbaycan prezidentinin apardığı unikal siyasətin demək olar ki, dünyada analoğu yoxdur. Biz bu məsələni müzakirə etmək üçün bugün studiyamıza qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədr müavini Fuad Hüseynovu dəvət etmişik. Bax, indi biz bu məsələni bu studiyada sizinlə bircə müzakirə edəcəyik də və izləyəcəyik də. Fuad müəllim, xoş görmüşük. Çox sağ olun ki, vaxtın qıtlığına baxmayıq, dəvətimizi qəbul edib gəlmişsiniz və əslində elə bu sizin komitənin birbaşa da həm də vəzifə borcudur. Fuad müəllim, əvvəlcə mən nədən başlamaq istəyərdim? Ümumiyyətlə, indiyənə qədər bu müstəvidə cənab prezidentin, eyni zamanda Heydər Əliyev Fondunun prezidenti və birinci xanım Mehriban Əliyevanın iştirakı ilə xeyli işlər görülüb, xeyli qaçqın və məcburi köçkünlər üçün şəhərciklər salınıb. Sadəcə olaraq həm istəyərdim, həm rəqəmlər baxımından, həm də ümumilikdə bu kontekstdə bir sualla müraciət edim ki, indiyə qədər bu kontekstdə neçə şəhərcik salınıb bu müstəvidə, bu yöndə və konkret olaraq neçə ailə, belə deyək də, mənzil problemi kimi, yəni qaçqın və köçkün ailəsi, mənzil problemi ilə bir dəfəlik vidalaşıb. İlk öncə dəvətinizə görə təşəkkür edirəm. Azərbaycan əhalisinin ən kövrək, ən ağır vəziyyətdə olan təbəqələrindən biri qaçqın və məcburi köçkün soydaşlarımızın sosial problemlərinin həlli daima ölkə başçısının rəhbərliyi altında Azərbaycan dövlətinin diqqət mərkəzindədir. Və siz çox gözəl qeyd etdiniz, təməli ümumilli liderimiz Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan bu siyasət bugün də ölkə başçı mühtərəm cənab prezidentimiz tərəfindən daha da təkmilləşdirilərək, daha da zənginləşdirilərək ardıcıl şəkildə və sistematik olaraq həyata keçirilir. Və bu fəaliyyətin Azərbaycan dövləti tərəfindən aparılan bu siyasətin nəticəsi olaraq bugünə dək məcburi köçkün soydaşlarımızın mənzil məişət şəraitinin yaxşılaşdırılmasında xeyli işlər görülüb. Ölkəmizin 30-dan artıq şəhər və rayonlarında 106 yeni qəsəbə və hündür mərtəbəli binalardan ibarət yaşayış kompleksləri salınıb. Onlar hətta şəhərciklər deyilə baxır şəhərciklər. Və ümumi sahəsi 3,5 milyon kvadrat metr sahəsi olan, yəni müqayisə üçün deyim ki, bu 2 Mingəçevir şəhəri deməkdir. Yəni çox böyük bir, həqiqətən böyük bir komplekslərdir. Və bugünə dək 59 min məcburi köçkün ailəsi və yaxud 300 min nəfər məcburi köçkün və qaçqın soydaşlarımızın mənzil məişət şəraiti yaxşılaşdırılıb. Ümumilikdə bugünə dək məcburi köçkün və qaçqın soydaşlarımızın sosial problemlərinin həlli ilə bağlı 7,1 milyard manat vəsait sərf olunub ki, həmin vəsaitdən 3,4 milyard manatı dövlət büdcəsindən, 2,3 milyard manatı dövlət neft fondundan və bu vəsaitlər əsasən məcburi köçkün soydaşlarımız üçün inşa olunan yeni qəsəbələrin tikintisinə sərf olunub və yerdə qalan 1,4 milyard manat vəsait isə ölkəmizdə fəaliyyət göstərən beynəlxalq, humanitar və inkişaf təmayüllü təşkilatların payına düşür. Azərbaycan dövlətinin bu sayədə apardığı məqsədyönlü siyasətin nəticəsi olaraq
məcburi köçkün soydaşlarımız arasında olan yoxsulluq həddi son 17 ildə 75%-dən 12%-ə dək emmişdir. Biz ona toxunacaq, bu sırf sosial məsələli. Onu mən toxunacaq, orada bir məqam var. Mən amma istəyərdim, Ufad, mən burada çox maraqlı bir məqama gəldik. Bununla bağlı mən iki sual verəcəm. Amma əvvəlki sualım budur ki, o siz, belə deyək də, o vəsaitləri böldünüz, çox gözəl də onun təsnifatını verdiniz, kim nə qədər xərcləyib, harada xərcləyib. Amma bu son vaxtlar bu qobu iki, belə deyək, yaşayış məntəqəsində, şəhərcinin açılmasında da gördük, cənab prezident çıxış elədi. Çox maraqlıdır ki, son vaxtlar cənab prezidentin təşəbbüsü ilə, yəni çağırışı ilə artıq, bu layihələrdə biz görürük ki, belə deyək də, özəl sektorda, yəni sahibkarlar da iştirak etməyə başlayıb. Bax, indi sizcə, düzdür, bu yəni bir ilk addımda, əsas ilk addımda sonra. Bax, indi bu bizi, belə deyək də, bizim üçün və yaxud da, belə deyək, biz də yəni vətəndaşıq, sizin komitəni də nəzərdə tuturam. Qənaətbəxş sayılırmı? Qənaətbəxş sayılmırsa, hansı addımları gözləyirik? Bir cəmiyyət ki, biz nələri gözləməliyik, bax bu sahədə. Yəni, özəl sektorun bu məsələyə qarışmasında və bunun özü belə deyək də, özəl sektor sosial yönümlülüyü göstərir və özəl sektorun özünə bu nələr gətirir, dividentlər, hansı dividentlər verir? Təşəkkür edəm sualınıza görə. Bu yaxınlarda möhtərəm cənab prezidentimiz Dövlət Komitəsinin sədrini qəbul edərkən, onun səsləndirdiyi bir fikrə diqqətinizi çatdırmaq istəyərim. O, cənab prezident qeyd etdi ki, məcburi köçkün soydaşlarımızın problemlərinin həlli ümumxalq məsələsi olmalıdır. Burada bir mənəviyyat söhbəti də var yəqin ki. Təbii və yadınızdadırsa, Ulu Öndər Ümumili liderimizin də Azərbaycan dövlətçiliyinin tarixinə qızıl hərflərlə yazılı sözlər ki, hər bir işğal olunmuş rayondan qaçqın düşmüş və məcburi köçkün düşmüş soydaşlarımızın problemləri bizim üçün və şəxsən mənim üçün bir nömrəli problemdir. Yəni, Ulu Öndərimizin bu sözləri bugün də Azərbaycan dövlətinin bu sayədə apardığı siyasətin ana xəttini təşkil edərək bir leitmotiv rolunda oynayır və cənab prezident bir daha həmin qəbulda bu siyasəti təsdiqlədi və çox qürur verici hal ondan ibarətdir ki, siz çox gözəl qeyd etdiniz, ötən il 2018-ci ildə bu sayədə İlklərdən biri də ondan ibarətdir ki, artıq özəl sektor tərəfindən, özəl şirkətlər tərəfindən də Azərbaycan dövlətinin bu sayədə apardığı fəaliyyətə töhfə verilir. Bu, əlbəttə ki, ölkə prezidentinin müraciəti əsasında mən bu xüsusda ölkəmizin birinci xanımı, ölkəmizin birinci vitse-prezidenti, hörmətli Mehriban xanım Əliyevan rolunu xüsusilə qeyd etmək istəyərdim ki, məhz onun təşəbbüsü ilə və Heydər Əliyev fondunun dəstəyi ilə bu işlər ərsəyə gəlib. Və ötən il Qobu Park 1, 1026 mənzillik yeni yaşayış kompleksinin açılışı oldu. Bildiniz ki, həm ölkəmizin ali rəhbərliyinin iştirakı ilə bütün zaruri sosial texniki infrastrukturu ilə təhciz olmuş bir yaşayış kompleksi ən müasir standartlara cavab verən. Bu yaxınlarda yenə də ölkənin ali rəhbərliyinin iştirakı ilə Qobu Park 2, 1300 ailəlik yeni yaşayış kompleksinin açılışı oldu. Bakı şəhər Qaradağ rayonu Lökbatan qəsəbəsində. Artıq Qobu Park 3 qəsəbəsinin inşaat işləri çox geniş, sürətlə gedir və 2020-ci il haradasa mart-aprel aylarında bu yaşayış kompleksinin istifadəyə verilməsi və hətta Qobu Park 4 artıq yaşayış kompleksindən də bağlı layihə smeta işləri aparılır və inşallah gələn ilin sonlarına məcburi köçkün soydaşlarımızın ixtiyarına verilməsi nəzərdə tutulub. Bütün bu işlər özəl sektorunda korporativ sosial məsuliyyətindən xəbər verir. Bəli, cənab prezident də bunu öz açılış mərasimində bunu xüsusilə qeyd etdi və özəl sektorların bu sayədə fəaliyyətini dəyərləndirdi və yeni qəsəbələrin inşası ilə bağlı müraciətlər olundu və çox sevindirici haldır ki, özəl sektorlarda bu işə çox böyük ruh coşkunluğunda qoşulublar, yəni bu sayədə artıq həm Bakı şəhərində, həm Sumqayıt şəhərində özəl sektor, yəni ki, dövlət büdcəsindən bir manat da vəsait sərf olunmadan sırf özəl sektorların hesabına ərsəyə gəlir. Həlbəttə ki, cənab prezident də bunu qeyd etdi ki, əsasən məcburi köçkün soydaşlarımızın problemlərinin həllində əsas yenə də rolu Azərbaycan dövləti oynayır. Amma bütün bunlara baxmayaraq özəl sektorun da tövbəsi çox dəyərlidir.
Fadman, bir də orada bayaq bir məqama toxundunuz. O beynəlxalq qurumlar ki var dediniz, onların belə deyək də o beynəlxalq qurumlar, sosial yönlü qurumlar bu qədər vəsaitlə. Amma mən istənilən halda bir məsələdən heç cür yan keçə bilmərəm. Mənim yadıma gəlir, deyəsiniz, hələ 2009-cu il idi, yoxsa 2008-2009-cu ilə çox maraqlıdır ki, bizim bu məcburi köçkünlərin və məcburi köçkünlər və qaçqın soydaşlarımızın problemləri ilə bağlı Avropanın bir sıra qurumları, qərb qurumları ümumiyyətlə Azərbaycanın dəstəyi dayandırdılar. Bir qəpiyə qədər dedilər ki, Azərbaycan özü kifayət qədər neftdən pul götürür. Sizcə bu nə dərəcədə, belə deyəm, məntiqli deməzdim, belə deyək də, nə dərəcədə bu vicdanlı bir addım idi. Xüsusilə də ki, əgər belə görsək ki, əgər dünya ictimaiyyəti Azərbaycanın ərazilərinin qaytarılmasında əlini ağdan qarıya vurmur bu tərəfdən də, amma halbuki Ermənistana bildiyimiz kimi müxtəlif layihələr altında nə qədər pullar yedirdilər onlar. Çox gözəl sualdır. Mən bunu verməyə bilmərəm bu sualı. Çox gözəl sualdır və burada əlbəttə ki, həm subyektiv, həm obyektiv faktorlar var və çox düz qeyd etdiniz ki, əfsuslar olsun ki, BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsinin olmasına baxmayaraq, bütün nüfuzlu beynəlxalq təşkilatlar tərəfindən həmin münaqişənin həlli ilə bağlı qətnamələrin olmasına baxmayaraq, yəni məcburi köçkünlərin öz doğma torpaqlarına... Üzr istəyirəm, çünki biz hamımız yaxşı bilirik ki, cənab prezident də gözəl bilir ki, bu, yəni bizim dövlətin vətəndaşlarımız, özəl sektorun onlar üçün eləcəyi çox düzü bir şeydir. Onların əsas gözləntisi məhz öz doğma torpaqlarına, bu da onların fundamental hüququdur, insan hüququdur və hətta BMT-nin məcburi köçkünlər üzrə, məcburi köçkünlər insan hüquqları üzrə xüsusi məruzəçisi bir neçə dəfə bilirsiniz ki, Azərbaycanda olmuşdur və onlar da öz hesabatlarında qeyd etmişlər ki, bütün bu işlərə rəğmən, dövlət tərəfindən görülən fəaliyyətə rəğmən məcburi köçkünlərin problemlərinin həllinin yeganə, uzun müddətli, davamlı həlli yolu onların öz doğma torpaqlarına, yəni qayıdış hüququndan bəhrələnərək öz doğma torpaqlarına qayıtmaqla bağlıdır və bu da yenə də Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllini bir daha, yəni, sürətləndirən məqamlardan biridir. Fadman, mən üzr istəyirəm, burada istəyirəm cənab prezidentin həmin insanların, belə deyək də, o insanların o necə deyək, bunlar həqiqətən də həyatda üzləşdikləri çətinliklərlə bağlı, heç olmasa onlar üçün nə etmək və özünün şəxsən və dövlətin apardı siyasətlə malışından bir xırda bir hissə var. Ona baxaq, ondan sonra söhbətimiz davam etdirək. Bugün biz də, siz də bütün dünyada gedən prosesləri izləyirik. Görürük ki, qaçqınlar böhranı yaşanır. Müxtəlif ölkələrdə, o cümlədən Avropada və o qaçqınlar hansı vəziyyətdə yaşayırlar? Onların bir çoxları dənizdə batır, bir çoxları elə bilir ki, hansısa xüsusi bir qəfəs içində saxlanılır. Onlara qeyri-insani münasibət göstərilir. Onların şəxsiyyəti alçaldılır. Və bir çoxları tamamilə yaşayış üçün yararsız yerlərdə yaşayırlar, televiziyada bunu görürük. Mən 2003-cü ildə bəyan eləmişdim ki, prezident seçilərəmsə, İlk növbədə qaçqın şəhərcikləri də ləğv edəcək. Çünki tamamilə bizə yaraşmayan bir mənzərə idi. O vaxta qədər bizim maddi imkanlarımız yox idi bunu eləyək. Ona görə bunları biz 2007-ci ildə ləğv elədik. Bir dənə də qalmadı. Ondan sonra keçdik yataqxanalara, məktəblərə. Uyğunsuz binalarda yaşayan soydaşlarımızın problemlərinin həlli üçün. Və bugün hər il 100 milyonlarla manat bu məqsədlə ancaq tikinti üçün ayrılır və bu istiqamətdə bundan sonra da işlər davam etdiriləcək. Fadman müəllim, burada cənab prezident çıxışında da iki məqam var. Həmin iki məqamla bağlı mən soracağım. Əvvəlcə istərdim bu ikinci məqamdan başlayayım. Cənab prezident, bəli, seçiləndə vəd verdi ki, o çatır şəhərciklər ləğv olunacaq və ya onların bütün mənzil məişət problemlər öz həllini tapacaq. İndi, bugünün özündə çadır şəhərcikləri bir mənalı şəhərcikdə ləğv olunub, amma yenə də yataqxanalarda və digər ictimai siyasi məkanlarda yaşayan məcburi köçkün soydaşlarımız qalıbmı? Və qalıbsa onların, belə deyək də, o problemin həlli üçün hansı planlar nəzərdə tutulur, yenə nisə şəhərcik salınmağı nəzərdə tutulur? İlk öncə cənab prezidentin çıxışına istinad edərək, xüsusilə qeyd etmək istəyərdim ki, Azərbaycanda məcburi köçkünlərə göstərilən
diqqət və qayğı məhz ölkə başçısının siyasi iradəsi əsaslanır. Onu mən sual verəcəkdim, ona görə ikinizdən başladım və ölkəmizin günü-gündən güclənən siyasi, iqtisadi, hərbi potensialının göstəricisidir. Çünki bildiyiniz kimi, qaçqınlardan fərqli olaraq, qaçqınlara dair 1951-ci il beynəlxalq konvensiya mövcuddur, olan statuslarının 67-ci il əlavə protokolu mövcuddur. Məcburi köçkünlərə gəldikdə isə nə bir beynəlxalq konvensiya, nə bir imperativ xarakter daşıyan beynəlxalq səviyyədə qəbul olunmuş hüquq sənədi mövcud deyil. Bəli, onlar daha çox deyirlər ki, bunlar daxili yer dəyişənlərdir. Bəli, və bu yeganə sənəd 20 il bundan öncə qəbul olan sənəd BMT-nin məcburi köçkünlərə dair başlıca prinsipləri, o da tövsiyə xarakteri daşıyır. Yəni, hətta bir çox ölkədə məcburi köçkünlük yaşanan bir çox ölkələrdə məcburi köçkün anlamı sırf sosial bir məfhum, sosial bir anlayışdır. Məhz Ulu Öndər 1998-ci ildə onun təkidi ilə Azərbaycanda olan məcburi köçkünlərə hüquqi status verilib və bunun da başlıca məqsədi onların bütün hüquqlarının təmin olunması ilə bağlıdır. Yəni, Azərbaycan bu sahədə bir çox ölkələrdən daha qabaqçıl yerdədir, yəni bu sahədə çox böyük təcrübə toplu. Daha progresiv mövqə tutur, progresiv mövqə tutur. Məsələn, ötən il Beynəlxalq Humanitar Hüquq İnstitutu tərəfindən böyük bir tədbir keçirmişdi. 40-dan çox ölkənin təmsilçiləri orada iştirak edir, sırf məcburi köçkün problemi ilə bağlı və çox qürur verici hal ondan ibarətdir ki, yəni dərsliklərdə, bütün dərsliklərdə Azərbaycanın nümunəsi best example, ən yaxşı nümunə kimi. Mən eləsində buna gələcəkdim, bəli, analog yoxdur məndə. Analog, istər qanunvericilik baxımından, istər dövlət proqramının baxımından, istər məcburi köçkünlərin məskunlaşması sayəsində görülən işlər baxımından, kompleks tədbirlər baxımından həqiqətən, yəni digər ölkələr üçün bir örnək kimi təqdim olunur və bunu da BMT-nin baş katibi cənab Antonio Guterres, BMT qaçqınlar üzrə Ali Komissarı olduğu zaman Azərbaycanda iki dəfə olmuşdur, bildiyiniz kimi 2006-cı və 11-ci illərdə və Azərbaycan dövlətinin bu sahədə gördüyü işləri digər ölkələr üçün bir örnək kimi təqdim etmişdir. Fuad müəllim, indi belə deyək də, bu mənzil məişət problemləri var, bir də qaçqınların və məcburi köçkünlərin digər sosial problemləri var. Bu kontekstdə sizin komitəniz işi necə qurur və onların həlli üçün belə deyək də, dövlət başçısı qarşısında hansı təkliflərlə çıxış edir? Siz qeyd etdiniz kimi, ilk növbədə, ilk mərhələdə çadır şəhərcikləri ləğv olundu. Yeraltı qazmalarda məskunlaşan köçkünlərimiz, dəmir yolu vaqonlarında məskunlaşan köçkünlərimizin şəraiti yaxşılaşdırıldı. Hal-hazırda müxtəlif ictimai binalarda, yataqxanalarda, məktəblərdə, uşaq bağçalarında, sanatoriyalarda və digər inzibati binalarda ağır vəziyyətdə olan Ələxsus Fövqəladə Hallar Nazirliyi tərəfindən qəzalıq haqqında rəy verilən obyektlərdə məskunlaşan məcburi köçkünlərin köçülməsi həyata keçirilir və bununla bağlı möhtərəm cənab prezident də xüsusi tapşırıqlar vermişdi ki, növbəti illərdə Ələxsus Bakı və Sumqayıt şəhərləri ərazisində məskunlaşan məcburi köçkünlərin mənzil məişət şəraitinin yaxşılaşdırılması ilə bağlı daha intensiv tədbirlər görülsün. Növbəti il üçün, 2020-ci il üçün ən azından 7000 məcburi köçkün ailəsinin, bu da haradasa 30000 nəfər deməkdir, mənzil məişət şəraitinin yaxşılaşdırılması nəzərdə tutulur. Və bu xüsusda bir məqamı da qeyd etmək istəyərdim ki, dövlət məcburi köçkünlərə mənzili bir dəfə verir. Çox əfsuslar olsun ki, bəzi hallarda əvvəllər, hər hansı bir rayonda dövlət tərəfindən evlə, mənzillə təmin olunan məcburi köçkünlər yenə də Bakıda mənzillə bağlı irəli sürür. Yəni, bunu qeyd etmək istəyərdim ki, dövlət tərəfindən bir dəfə verilir və ən yaxşı halda biz həmin məcburi köçkünlər yenə də rayonlarda əlavə mənzillə. Yəni, bu məsələyə də baxılır. Hətta belə də var, belə də var. Bəli, belə iddialar da var. Əfsuslar, məcburi köçkün soydaşlarımızı diqqətinə çatdırmaq istəyirəm ki, dövlət köçkünlərlə bağlı evi, mənzili bir dəfə verir. Fuad müəllim, demək, bir sualı vermək istəyirəm. Yəqin ki, bununla da yekunlaşacaq. Amma istəyərdim, biraz geniş, belə deyəm də, bunun daha çox siyasi, sosial, ictimai əhəmiyyətinə vurur. Bax, cənab prezidentin, belə deyək də, bu məcburi köçkünlərə və qaçqınlara və məcburi köçkünlərə bu cür diqqəti,
onlara məsələn mənzilləri verməsi, sosial problemlərinin həlli, yerəcə müavinətlərin verilməsi onlara, müəyyən belə deyək də öhdəliklərdən onların azad olunması, vergilərdən, müəyyən təhsil haqqı, təhsil haqqı bunlar. Bunlar belə deyək də sırf hər bir insanın əllə toxuna biləcəyi bir maddi bir hiss edə biləcəyi. Bəli, hiss edə, əllə toxunub hiss edə biləcəyi bir maddi bir tərəfdir. Cənab prezidentin bu qayğısı, bu işləri yalnız bununla mı konkret məhdudlaşır, yoxsa bunun daha böyük bir ictimai sosial əhəmiyyəti var bu addımın? Bax, mən istəyərdim onu eşidim sizdən. Mən qeyd etmək istəyərdim ki, məcburi köçkün soydaşlarımızın müvəqqəti olaraq məskunlaşdığı yerlərdə, obyektlərdə onların həyat şəraitinin yaxşılaşdırılması dövlətimizin, ölkə başçının rəhbərliyi altında dövlətimizin fəaliyyətinin bir istiqamətidir. Amma digər istiqamət və hər birimiz üçün, həm dövlətimiz üçün, xalqımız üçün, ələ xüsus məcburi köçkün soydaşlarımız üçün prioritet məsələ qayıdışdır. Böyük qayıdış proqramı da bildiriz kimi Azərbaycan dövləti tərəfindən beynəlxalq humanitar təşkilatlar, donor ölkələrinin rəy və təklifləri nəzərə alınaraq qəbul edilmişdir və ötən il artıq bu sayədə də ilk qaranışlar olmuşdur. Gördük Mərcanlı və Tərtər rayonu Şıxar kəndində. Və məcburi köçkünlər əmindirlər ki, ölkə prezidentimizin, Ali Başkomandımızın apardığı məqsədyönlü siyasət nəticəsində Cocuq Mərcanlı kəndinin qısa bir müddətdə, yəni çox böyük, gözəl bir əvvəlkindən də çox gözəl bir və həm ölkə başçısı, Ali Başkomandan, xalq və ordu arasında olan monolit birliyin olması əsas, deməyə əsas verir ki, məcburi köçkün soydaşlarımızın öz doğma torpaqlarına qayıdacağı gün, işğaldan azad olunan öz kəndlərinə, obalarına, rayonlarına qayıdacağı gün uzaqda deyil. Bu həm də onun göstəricisidir mi ki, yəni onlarda belə bir, belə deyək də, bir əminlik, arxayınlıq və mənəvi əminlik yaranır ki, dövlət başçısı həmişə onların yanındadır. Təbii, axı, bilirsiniz, çox bilirik ki, məsələn də, bu, belə bir söz var da, deyirlər ki, insanların dərdinə şərik olmaq, bu ümumiyyətlə bizim hamımızın dərdi, deyim ki, Ulu Öndər demişkən, Cənab İlham Əliyev demişkən, bu onların dərdi deyil, bu bizim ümumi dərdimizdir. Amma biz cəmiyyət kimi, həm dövlət başçısı, həm də cəmiyyət kimi göstərir ki, biz onların dərdinə həmişə şəriyik. Mən düşünürəm ki, bax, əsas məqamlardan biri də budur. Yəni, insanlar o mənəvi dəstəyi hiss edirlər. O prezidentlə görüşündə, onların o problemin həllində. Tamamilə doğru. Və ölkə prezident hər bir addımında, hər bir qərarında bir daha sübut edir ki, o hər bir Azərbaycanlının, hər bir Azərbaycan vətəndaşının prezidentidir. Və belə vətəndaşlarımızın xüsusilə, çünki onların qayğıya bəli, ehtiyacı olan təbəqə kimi. Çox sağ olun, Fuad müəllim, maraqlı cavablarınıza görə, amma çox təəssüf ki, bizi burada vaxt haqladı. Ona görə söhbətimizdə biraz hələ bir xeyli suallar qaldı. İnşallah yenidən bu formatda, bu studiyada görüşənə dək o vaxtda həmin suallarımızı cavablandırar və bəlkə qeyd etdiyimiz kimi bu dinamik bir prosesdir, yerində dayanmır. Təbii. İnşallah biz həmin o soydaşlarımızın, belə deyək də, dövlət tərəfindən o qayğısını hiss etdikləri mərhələlərin hamısında sizinlə görüşüb bu məsələləri müzakirə edək. Böyük məmnuniyyətlə, təşəkkür edirəm. Çox sağ olun. Bax, beləcə, bizə ayrılan vaxt burada başa çatdı. Sizə isə bir daha xatırladım ki, bugünkü həm söhbətim Qaçqın və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsinin sədr-mavini Fuad Hüseynov idi. Sağ olun, salamat qalın.